Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu hayru nasilin ve mu'in. Allah Teala bu mübarek Ramazan ayında herkesin yerine getirdiği ibadet, itaat ve xeyir əmərləri ali dərəcədə qəbul eləsin inşallah. Bugündən Hücurat suresinin ayələri barəsində, təfsiri barəsində, müəyyən mətləblər barəsində siz əzizlərin xidmətinə danışacağıq və bizə lazım olan mühüm mətləbləri, mühüm nöqtələri oradan özlərimiz üçün götürüb və həyatımızda xoş keçməsi üçün, sağlam yaşamağımız üçün öz həyatımızda tətbiq edəcəyik inşallah. Hücurat surası Mədinədə nazil olub və 18 ayədən ibarətdir. Hücurat sözü hücrə sözünün, otaq sözünün cəm formasındadır. Ki, ayənin, surənin 4-cü ayəsində bu kəlmə işləndiyinə görə elə surə də o cür hücurat deyə adlanıb. Bu surəni seçməkdə məqsədimiz də budur ki, surənin içində mühüm əxlaqi və ictimai mövzular var ki, bugün cəmiyyətimizdə də lazım olan mövzulardan biri və birincisidir. Həzrət Peyğəmbər sallallahu əleyhi ilə rəftar qaydaları, ondan qabağa keçməmək, insanların bir-birini məsxərə etməməsi, pis ləqəblərlə çağırmaması, insanların bir-birinə pis ləqəblər qoymaması, bədgümanlıqdan, cəsusluqdan və qeybətdən uzaqlıq mühüm əxlaqi mövzulardandır. Qardaşlıq əsasında ictimai rabitələrin qurulması, vəhdət, birlik, möminlər arasında barışıq yaratmaq, düşmənə qarşı səfərbər olmaq, ədalətli mövqeyə seçmək, şayə yaymamaq, şayə uymamaq və insanlara iman və təqvasına münasib dəyər vermək, küfür, fisq, günah və çirkin işlərdən uzaqlıq, Peyğəmbər sallallahu əleyhə onun əhl-i beytinə eşq və agahlıqla, agahlıqla ardıcıl olmaq, İslamı qəbul edib onun göstərişlərinə əməl olunmasına görə minnət qoymamaq və s. və ilaxır ki, bunların hamısı istər fərdi olsun, istər ictimai olsun, bu surənin əhatə elədiyi mövzulardan biridir ki, bunun da adına biz deyirik əxlaq. Ümumiyyətlə, biz deyəndə İslam dini özü deyir bu şeylərə əxlaq. Surədə Ya əyyuhəlləzinə amənu, ey iman gətirənlər xitabı 5 dəfə təkrarlanıb. Bu təkrar olma nəyə görədir? Əxlaqi və ictimai məsələlərin əhəmiyyətini göstərir. Əxlaqi və ictimai məsələlər o qədər mühümdür ki, ona görə surədə Allah Teala 5 dəfə xitab edib, ya əyyuhəlləzinə amənu, ey iman gətirənlər. Yəni, İslam dini müsəlmanların bir-biri ilə, öz rəhbərləri ilə hətta rəftarına xüsusi diqqət yetirməsini tövsiyə eləyir. Əxlaq da iki hissədən ibarətdir. Biri fərdi ilahi əxlaq, biri də ictimai əxlaqdır ki, ictimai əxlaq da zamanımızda, məxsusən dövrümüzdə çox mühüm məsələlərdən biridir ki, böyüklərlə, kiçiklərlə, qadınlarla, naməhrəmlə, məhrəmlə, dostla, tanışla, düşmənlə, möminlə, kafirlə bir yola gəlmək, onlarla rəftar qaydaları ki, bundan bəhs eləyir həmin surənin içində. Ümumiyyətlə, əxlaq barəsində bir məsələni deyim və sözümüzü bugün tamamlayaq. O da budur ki, əxlaq xulq sözünün cəmidir.
Xulq, yəni xasiyyət. Əxlaq, yəni insanda formalaşmış xasiyyətlər. Mən hədisi demək istəmirəm. Hədisin məzmunu bu cürdür ki, Allah Taala hər bir insanın xəbrini yoğurub yaradanda, onun vücudunda mənfi və müsbət xasiyyətlər, xüsusiyyətlər əkib. Məsələn, məhəbbət mənfisi olur, nifrət. Qorxu əksi olur, şücaət. Və səbr belə axır. Həsəd, qibtə. Ki, bir-birinə zidd olan bərabər müsbət və mənfi xasiyyətlər əkib hər bir insanın vücudunda. Xəmrini yoğurarkən bu cür əkib. Biz Allahdan soruşa bilərik ki, ilahi, nəyə görə bizim vücudumuzda müsbətləri əkdiyin halda, nəyə görə mənfi xüsusiyyətləri də əkmisən? Allahın elə bir bizə cavabı olacaq ki, mən sizin vücudunuzda müsbət xasiyyətləri verməklə mənfiləri də verdim buna görə ki, bəzən müsbət xüsusiyyətin işləməsi lazım olan yerdə müsbəti işlədəsiniz və bəzən də müsbətin işlənmə yeri çox pis nəticələnə bilər deyənə, hətta haram da ola bilər deyənə ona görə nifrəti vermişəm, mənfini vermişəm doğrusu. Məsələn, misal vuraq, insan öz Rəbbinə qarşı, dininə, peyğəmbərinə, imamına, valideyninə, övladına, dostuna, tanışına, vətəninə qarşı məhəbbətli olması dinimizin göstərişlərindən biridir, insanın yaxşı xüsusiyyətidir. Amma bu məhəbbət hər kəsə olmaz, düşmənə qarşı gərək insan nifrətli olsun. İnsan qorxaq olması bəyənilmir, amma bəzi hallarda gərək insan qorxusu olsun, məsələn, Allah qorxusu. Və s. və ilə axır, təkəbbürlü olmaq və təvazükar olmaq. Qadının, məsələn, təvazükar olması ancaq ərinin yanındadır. Amma ondan başqalarının yanında təvazükar olması olmaz, gərək qadın təkəbbürlü olsun. Təkəbbürlü insanın qarşısında insan gərək təkəbbürlü olsun, düşmən qarşısında gərək təkəbbürlü olsun. Deməli, müsbət və mənfi xüsusiyyətlər ki var insanın vücudunda, onların işlənmə yeri var. Biz indi Allahdan yenə soruşuruq, ilahi, bunu başa düşdük, bəs biz bunları hardan bilək ki, hansını, hardan, nə vaxt işlətmək lazımdır? Allahın da cavabı bizə bu olacaq ki, mən sizə proqram göndərdim, kitab göndərdim və bu proqramı sizə başa salan, kitabı başa salan peyğəmbərlər göndərdim, məsum imamlar seçdim sizin içinizdən ki, onlar sizə müəllimlik eləyib, başa salsınlar. Sizdən yalnız itaat eləmək gəlir. Deməli, mənfi və müsbət xüsusiyyətləri insanın vücudunda ki, Allah-u Teala əkib, o xüsusiyyətləri heç kəs özündən çıxarda bilməz. Heç bir xasiyyəti insan özündən uzaqlaşdıra bilməz. Bir xəmiri yoğururuq, undur tərkibində, sudur, içində ədviyyatlardır, duzdur, filandır. Onu hazırlayıb, sobanın içində qoyub, bir kətədən, çörəkdən hazırlayıb, çıxarırıq ortalığa. Və hasıl olan bu çörəkdən, bu kətədən, kimə desən ki, içindən bunun duzu çıxart, heç kəs onu çıxarda bilməz. Allah-u Teala da insanın xəmirini yoğurub, onun vücudunda xüsusiyyətləri əkib, heç kəs onu öz vücudundan, məsələn, paxıllığı, təkəbbürlüyü, pis mənfi xüsusiyyətləri çıxarda bilməz. Ancaq onları gərək tənzim eləsin. O da budur ki, iki mənfi ilə müsbət birləşəndə, mənfi və müsbət naqil birləşəndə işıq əmələ gəlir, nur əmələ gəlir. İnsan da vücudunda olan mənfi və müsbət xasiyyətləri tənzimləyəndə itaat vasitəsi ilə o insan da olur, insanda nur əmələ gəlir, olur nurani insan. Buna da deyirlər əxlaq. Bu insana da deyirlər xoş əxlaq sahibi. Xulq sözü xasiyyət. Əxlaq, yəni xasiyyətlər. Hücurat surəsini ki, biz inşallah Allah nəsib eləsə, bundan sonraki günlərdə danışsaq və oradakı bəhsləri, mühüm nöqtələri ortalığa çıxartsaq, elə Hücurat surəsinin danışdığı mövzu da, bəhs elədiyi mövzu da elə bu əxlaqdan gelir. Həm ilahi əxlaq, fərdi əxlaq, həm də ictimai əxlaq. Bir sual çıxılır ortalığa ki, elə sualı deyək, sabah da inşallah cavabını deyərik. Sual da budur ki, günümüzdəki əxlaq probleminin səbəbi görəsən nədir? İctimai əxlaq probleminin səbəbi görəsən nədir? Bunu nə ilə bağlamaq olar? Müasirlikdir, yoxsa başqa bir şeydir? Hüseyn, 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 Hüseyn.